Şamaxı adına ilk dəfə eramızın əvvəllərində rast gəlinir. Yunan tarixçisi Ptolomeyin əsərlərində isə 29 Alban şəhəri arasında Şamaxiya adlı şəhərin adı keçir. Ehtimal olunur ki, Şamaxı şəhəri həmin mənbədə adı hallanan Şamaxiya ilə eyni şəhərdir. 918-ci ildə Şirvanşah hökmdarı Əbu Tahir Yəzid İbn Məhəmməd dövlətinin siyasi mərkəzini Şirvandan Şamaxıya köçürür. Həmin dövrlərdə şəhər Yəzidiyyə adlanırdı. Tarixi Əlbaba görə Əbu Tahir 917-ci ildə Şirvan ərazisini zəbt etmiş və bunun şərəfinə Yəzidiyyənin, yəni indiki Şamaxı şəhərinin əsasını qoymuşdur. Yəzidiyyənin isə daha qədim bir şəhərin qalıqları üzərində salınması ehtimal olunur. Şamaxı 1192-ci ilə qədər Şirvanşahlar dövlətinin paytaxtı olub. Həmin ildə baş verən zəlzələdən sonra Şirvanşahlar dövlətinin paytaxtı Bakıya köçürülüb. Şamaxı həm də 1747-1820-ci illər aralığında mövcud olmuş Şirvan xanlığının siyasi mərkəzi olub.